Salam əziz və dəyərli müştərimiz. Təzə ev çıxartmışam sizin üçün. Super bir yerdədir. Məşdağa qəsəbəsində notariusun yanında 2 dənə yolu var. Məmmədiyar dairəsinə də çıxır, notariusun qabağına da çıxır. Trasa yolu. Çox gözəl bir 4 sot içində 2 mərtəbə evdir, 5 otaqlı. Həyəti qəşəng bax, bulaq qoyub su üçün, bisetkası var. 3 dənə hamam tualeti var. Kombisi qoyulub, bakı, hər bir şey. Kombi Wi-Fi ilə işləyir. Həyətdə də sanuzeli var. Evin arxasında görürsünüz 2 metr yer qoyub. Yəni dairəvi, gəl buradan keçək Ceyhun. Dairəvi fikir verirsiniz, fırlanmaq olur. Burada ağac yer üçün, ağacları əkmək üçün yer qoyub. İstəsəz orada manqalni, hər bir şey eləmək olar. Həyət 4 sotlu 2 mərtəbə. Sənəd təmiz, çıxarış kupça. Evi qəşəng çək, götür. Paket kupça, yəni ipotekaya da gedir. Bax, buradan da qapı qoyub, görürsünüz. O biri yola çıxmağa, Məmmədiyarov. Buradan da qapı var, çıxır notariusun qabağına. Keçək evlə tanış olaq. Birinci mərtəbə təmiz pol, isti poldur. Koridorla mətbəxi isti poldur. Bura mətbəx. Hamam, ayaq yolu atdeldir. Yuxarıda da var, yuxarı mərtəbədə, aşağı mərtəbədə də var. Zalı çox yaxşıdır. Yekə zalı var. Telestenti qoyub televizor üçün yeri. Burada da bir otaqdır. Opşi ev 5 otaqdan ibarətdir. Burada yer qoyulub. Nə istəyirsiniz, banka, manka, nə istəsəz yığa bilərsiniz. Orada kombi üçün ayrıca, ayrı-ayrı hamısı sistem çəkilir. Çox gözəl bir evdir. O qiymətə Məşdağda, yəni ki, çox əladır. Qiyməti, deyim indidən sizə ki, görməyim sizi, qiyməti 170 min manat. Real alıcıya endirim olacaq. Video aşağısında, video axıra kimi baxın, abunə olun bizim kanala. Bax, burada uje kombidir. Bax, kombi işləyir, hər bir şey, radiatorlar qoyulub. Gəl buralara götürək. Sanitar qovşağı hamısı istipoldur. Abunə olun bizim kanala. Təzə evlərimiz çıxan kimi baxın. Evlərimiz çoxdur. Nə qiymətə istəsəz, yəni evlər var. Sənəd çıxarış kupça 4 sotun içində 2 mərtəbəli evdir. Çox gözəl bir yerdədir. Qiyməti 170 min manat, aşağı yeri olacaq. Real alıcıya endirim olacaq. Buyurun, Allah alana da satana da xeyir versin.